Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Sulutəpə dairəsində tıxac və ləngimələri aradan qaldırmaqla vətəndaşların rahat hərəkətinin təmin olunması üçün yeni yol qovşağı inşa edilir. Artıq inşaat işləri sonuncu mərhələdədir. Qovşaq iki yol ötürücüsündən ibarətdir. Yol ötürücüləri Biləcər, Binəqədi, həmçinin Şamaxı və qeyd edilən istiqamətlərdə yerləşən qəsəbələrdən hərəkət edən avtonəqliyyat vasitələrinin dairədə sıxlıq və tıxac yaratmadan paytaxt istiqamətində rahat və maneəsiz hərəkətini təmin edəcək. Bununla da söz gedən dairədə xüsusən günün pik saatlarında müşahidə olunan tıxac və ləngimələr tam aradan qaldırılmış olacaq. Qeyd edək ki, layihə əsasında dairə ətrafında olan 2350 metr uzunluğa malik yolların təmiri, 600 metrdən çox istinad divarlarının inşası da nəzərdə tutulur ki, bu istiqamətdə də işlərin böyük hissəsi yekunlaşdırılıb.